baxmayaraq, yəni bu gün biz konkret məşq edəcəyik. Deməli yanımızda kim var? Orca var, dostumuzdur, qardaşımızdır. Biz çoxdan dostlarıyıq. Hamı bizim döyüşümüzü, küləşimizi gözləyirdi. Yəni ümid də bu gün özü açıqlama verəcək, yəni bütün olanlar da. Nə ilk güləşimiz olacaq, nə də ki ilk döyüşümüz olacaq. Yergəsə Neymətlə biz neçə illərdir tanışıq. İllərdir, yəni eyni zalda məşq eləmişik işimiz. Yəni şahla biz düşman deyilik də, yəni biz dostu, çoxdan dostlarıyıq. Yəni videonu da uzarmaq istəməmək, yəni bir yeni, hamının da yeni münasibətindən. Təbrik edirik. Təbrik edirik, yəni videonu da uzarmayaq, ümid nə məşq eləyəcək bugün? Dəli kimi qol qabana məşq eləyəcək. Kanqır şey eləyəcək qol qabana, bir yandan da getdi. Valla video kesmemişti önce İbton'da bir tane kanal var. Kesin kanala abone olun. Öpürəm hər birinizi. Bizim rəqibimiz bir günümüz deyil. Bizim rəqibimiz ortadır. Gel onunla o kuruş aynı kişiye. Biz bildik de biz bildik. Videolarımızı gəlmək istəyirsinizsə 10.000 like gəlsin. Bu videonun ikinci videosu gələcək. Özünüzə yaxşı baxın. Öpürük hər birinizi. Var olun.